PSG'nin süper ulduzu Lionel Messi'nin Barcelona'ya qayıtması yeniden dünya gündemindedir. Belə ki, 35 yaşlı forvardın Barcelona şəhərinə getməsi onun Blaugrana'ya keçidi ilə bağlı xəbərlərin artmasına səbəb olub. Ancaq sonradan sosial şəbəkələrdə yayılan şəkillər Messi'nin Barcelona'ya nə üçün getdiyinə aydınlıq gətirib. Liga 1-in son turunda PSG'nin qələbə qolunu vuran Leo, burada keçmiş komanda yoldaşları Sergio Busquets və Jordi Alba ilə görüşüb. Onlar xanımları ilə birlikdə şəhər gəzintisinə çıxıblar. Qeyd edək ki, son vaxtlar Messi'nin atası Jorge'nin Barcelona klubunun prezidenti Joan Laporta ilə danışıqlar apardığı barədə xəbərlər paylaşılır. Veteran oyuncunun PSG ilə müqaviləsini uzatmaqdan imtina etməsi isə onun Blaugrana'ya qayıdacağı ilə bağlı xəbərlərin daha da yayılmasına səbəb olub. Lakin futbolçuya yaxın olan şəxslər Leo'nun David Beckham'ın sahib olduğu Inter Miami'ye keçmək istədiyini bildirirlər.